Salam uşaqlar, Nərgiz Nəcəfdən həfv həzlə bağlı olan testin izahını verirəm sizə kömək məqsədi ilə. Baxın uşaqlar, dedik ki, həv cəmdədir, həz təhdədir. Amma biz cümlələrdə tətbiq edərkən tu məstərindən istifadə etmirik. Yəni, tunu atırıq. Və baxırıq ki, mübtədaya baxırıq. Mübtədamız this old house görürük ki, təkdədir. Təkdə olduğuna görə has verir. Tək xəbərimiz hansıdır köməkçi feillərdən? Is, was, has. Əsas feildən isə feil üstə gələk is təkdədir. Cəmimiz hansıdır? Are, were, have. Bir də feilin sonunda is olmayan cəmdədir. Deməli, bir də doğru cavabımız adır. İkidə baxırsınız ki, twice a week həftədə iki dəfə deyir. İndiki zamanda ümumiyyətlə to vermək olmaz. Yəni, çünki xəbər, əgər biz xəbər şəklinə gətiririksə, bu halda xəbər şəxsə və zamana görə dəyişməlidir və məsdərsiz olmalıdır. Və burada da we görürük. We də cəm olduğuna görə həzə çıxırıq. Doğru cavabımız B variantıdır. Üçdə they love their country and they-dən söhbət gedir. They-də cəm olduğuna görə doğru cavabımız C-dir. Yəni, siz burada ən çox təkə və cəmə fikir verin. Dördə baxırıq. Dördə yenə we-dən söhbət gedir. We-də nə olur? Have olur. Beşdə she has. She-də heç vaxt have olmur. He, she, it-də has olur. Amma we, you, they-də have olur. Yəni, cəm şəxslərimizdə have olur. 6-da. 6-da söhbət neçə nəfərdən gedir? 2 nəfərdən gedir. Ona görə have verir ki, my brother and I. Has təkdədir. Ümumiyyətlə, tunudakı heç unudun. Çünki məsdər şəklini vermək olmaz. Sonra children-dan söhbət gedir. Children-da cəm olduğuna görə have veririk. My sister-dən söhbət gedir. Tək olduğuna görə has veririk. My cousin loves animals and she. Deməli, mənim əmim oğlu heyvanları xoşlayır. Və o söhbət kimdən gedir? She-dən gedir. Uşaqlar, burada diqqət yetirin, düzdür, and bağlayıcısı var. Amma iki nəfərdən söhbət getmir. Baxın, burada iki şəxsi deyil, and bağlayıcısı iki cümləni bir-birinə bağlayır. İki sadə cümləni bir-birinə bağlayır. Desəydi ki, my cousin and she. Bu halda biz have verərdik ki, cəmdir, söhbət iki nəfərdən gedir. Amma baxsanız ki, and burada iki şəxsi deyil də iki cümləni bir-birinə bağlayır. Onda hər cümlənin ayrı-ayrı mübtədası və ayrı-ayrı xəbəri var. Baxın, birinci cümlədə my cousin cümlənin mübtədasıdır və my cousin bir şəxs olduğuna görə feilin sonunda is təkdir. Öz xəbəri varmı uşaqlar? Və təkdə götürübdür. Cümlənin ikinci tərəfində she var. She-yə görə də ona müvafiq xəbər təyin etməliyik. Yadınızda saxlayın. And, məsələn, 6-cı testdə baxın uşaqlar. Görsünüz, my brother and I söhbət iki nəfərdən getdiyi üçün have verir. Amma burada my cousin love animals. Görsən, özünün xəbəri var. Love. Doğru cavabımız adı. Çünki she-yə görə has təyin edirik. 10-cuya baxırıq. What subjects do you have? You ilə bilirsiniz ki, have olur. Həm də do, does gələrsə, bu halda həv verin. Həzlən həd vermək olmaz. 11-də my sister tək şəxs olduğuna görə həzdir. You ilə nə olur? You ilə həv olur. Ayda da həv olur. Ona görə hər iki tərəfə də həv veririk. 12 B variantı. Gəldik 13-ə. Deməli, my neighbors, mənim qonşularımdan söhbət gedir. Qonşularım da cəmdə olduğuna görə həv verir, həzləri çıxırıq. Əgər bir qonşum olsaydı, onda həz verərdim. Və uşaqlar, baxın, 14-cü testdə söhbət 2 nəfərdən gedir. Mehparə və Günel 2 nəfərdən getdiyinə görə cəm verməliyəm. Doğru cavabım həvdir. Sonra 15-də she-dir. She ilə nə olur? Həz olur. Doğru cavabım A-dır. 16. My room-dan söhbət gedir. My room da təkdir, bir dənədir. Ona görə də doğru cavabımız A variantıdır. Çünki həvlər cəmdir də bilirsiniz. 17-də ekat təkdir. Ona görə həz veririk. Yəni hamısında uşaqlar mübtədəyə baxın. Mübtədə də harda gəlir cümlənin başında. Monkey, meymun təkdə olduğuna görə həz veririk. Daughter təkdə olduğuna görə həz veririk. 20-də iki şəxsdən söhbət gedir. Tom and Kate. İki nəfərdən söhbət getdiyinə görə həz veririk. 21-də Mary bir nəfərdir. Ona görə həz veririk. 22-də Jane bir nəfərdir. Ona görə birinci tərəfə həz veririk, ikinci tərəfdə brothers cəm olduğuna görə ikinci tərəfə həz veririk. Birinci tərəf tək, ikinci tərəf cəm A variantıdır 22-də. 23-ə baxırıq, 23-də deməli A ilə həv olur, birinci tərəfə həv veririk, itlə də həz olur. Doğru cavabımız B variantıdır. 24-də Jim bir şəxsdir, ona görə həz veririk. 25-də Z cəmdir, ona görə həv veririk. Həzlər bilirsiniz ki, təkdir. 26,
26-da aynan nə olur? Aynan həv olur. Ona görə birinci tərəfə həv veririk. İkinci tərəfdə də yenə z ilə həv olur. Hər iki tərəfdə də həv olan B-dir. Çünki bunların digər tərəfləri yanlışdır. 27. Maybrazia bir nəfərdir. Bir nəfər olduğuna görə həvi çıxırıq. İkinci tərəfdə it var. İtlə də həz olar. Doğru cavabımız C variantıdır ki, hər iki tərəfə həz verməliyik. Gəldi 28-ə. V veririk. V ilə nə olur? V ilə həv olur. Oy, bir dəqiqə. V ilə həv olur uşaqlar. Çünki V ilə həzdir, dazdır. Bunlar təkdədir axı. Doğru cavabımız A-dır. 29-da sualı həzlə vermişik. Söhbət də hidən gedir. Deməli, elə həzin özündə verməliyik. Amma uşaqlar, baxın deyir ki, həzlə sual vermişsənsə, həzlə verməlisən. Onda daz getdi. Və yes deyiriksə, cavabı təsdiqdə veririk. No deyiriksə, inkarda deyirik. Yes, he has. No, he hasn't. Baxın, bu qaydada olur. Burada da yesdir. Ona görə biz təsdiqlə verməliyik. 30-da həzlə verib sualı, deməli cavabı da həzlə verməliyik. B variantı, yes she has, no she hasn't. Deməli 31-də baxırıq ki, sualı dazla veribdir və söhbətdə she-dən gedir. Deməli cavabda da nə ilə olmalıdır? Dazla olmalıdır. Uşaqlar, sualı nə ilə vermişiksə cavab odur. Yəni, siz burada həv də görürsünüz. Həv burada əsas feildir. Bu halda həvin cümlənin əvvəlinə keçmə ixtiyarı yoxdur. Həv, həz o halda cümlənin əvvəlinə keçir ki, ondan sonra feil gəlmiş olsun. Baxın, qot feildir. Əgər həv həzdən sonra feil gəlməzsə, isim gələrsə, bu halda həv həz əsas feildir, özünə köməkçi feil daz çağırır. Do daz. Deməli, 31-də dazla vermişik C variantıda, amma 32-də həzdən sonra got feildir. Bu halda cavabı elə həzin özündən də verməliyik. Bu halda daz vermirik. 33-də boys cəmdə olduğuna görə həz yox, həvdən istifadə edirik. Bəs niyə du yox? Çünki burada got var. Yəni, həv, həz bilirsiniz ki, qotla işlənir. Doğru cavabımız A variantıdır 33-də. 34-də do, you, have. Görsünüz, do var, have var. Do varsa cavabı elə do ilə də verməliyik. Amma əgər yes-dirsə, yes I do. Əgər no-dursa, onda no I don't. Doğru cavabımız C-dir 34-də. 35-də you var. You ilə nə işlənir? Do işlənir. Daz olmaz, həz olmaz. 36-da söhbət aunt-dan gedir. Xalada təkdir, bir nəfərdir. Bir nəfər olduğuna görə həz verməliyik. İkinci tərəfdə də söhbət aunt-dan gedir. She-dir. Yenə həz verməliyik. Hasn't niyə olmaz uşaqlar? Çünki yes olanda təsdiq veririk, no olanda hasn't veririk. Doğru cavabımız B-dir 36-da. 37-də. Deməli, TV, deyir, sizin televizor, otağınızda televizor var, have you got, have you got a TV in your room? Uşaqlar, əgər do veririksə, onda got vermərik. Çünki got varsa həfəz olmalıdır burada. C variantı niyə səhvdir? Çünki təsdiq cümləsi şəklində verib C-də, have you-dan əvvələ keçirtməyib. Axı cümləm görsünüz, sual cümləsidir. Deməli, have you got? Əgər got varsa, have has-dan istifadə edirik, do-dazdan yox. Doğru cavabımız B-dir. Çünki have got, has got olur. 38. 38-də z var, z ilə daz olmaz, bunu bilirik. Əgər got varsa, onda burada don't artıqdır. Deməli, haven't olardı, hasn't olardı, məsəl üçün z ilə də have olduğuna görə doğru cavabımız C-dir 38-də. 39-da my brother-dan söhbət gedir qardaşımla. Qardaşım da bir nəfərdir. Bir nəfər olduğuna görə həv verə bilmərəm, həz verə bilərəm, doesn't həv verərəm. Qardaşım bir nəfərdir, don't olmaz. Əgər does verirəmsə, onda got olmaz. Yəni, does-dan feilin yanında got olmur. 2-3 veririk. Çünki does özü köməkçi feildir. Yəni, ikinci bir köməkçi feilə ehtiyac yoxdur. Gəldik 40-a. My teacher-dən söhbət gedir. My teacher bir nəfərdir, ona görə də həv verə bilmərəm. My teacher var-vardır deyirik. Həm də does-la həv olmaz uşaqlar. Does veririksə, onda həv veririk. Çünki do, does veririksə, feili həv şəklində veririk. Çünki həz təklik gedir does-a da belə deyək. Həv özü artıq ilkin şəklinə qayıdır. Doğru cavabımız A-dır. My teacher has got a nice family. Teacher-də təhdədə həz-lə veririk. 41-də. 41-də. Məsəl üçün, B-ni çıxırıq ki, do you got olmaz ümumiyyətlə.
C-də də do, does varsa bu halda got-u biz verə bilmərik. Amma have, has got olur. Have you got? The answer to my question. Doğru cavabımız A, 41-də. 42-də. Baxaq, 42-yə, bir dəqiqə. Aha. Zey var da, uşaqlar. Zey varsa həzləri verə bilmərik, həv qot verməliyik. Doğru cavabımız C variantı. 43-də. Həv var A-da, you var. Bəs bunun qotu hanı? Have you got olardı da, düzdürmü? Əgər got olarsa, have cümlənin əvvəlinə keçə bilir. Əgər do varsa, bu halda da got verə bilmərəm. Çünki have özü gotla işlənir. Do köməkçi feildir. Əgər have-dən sonra got varsa, have-in özünü keçirməli idim cümlənin əvvəlinə. Baxın, uşaqlar, yanlışlıq buradadır. C doğrudur 43-də. Do you have? Do you have a question? 44. 44-də aydan söhbət gedir. Burada uşaqlar bir dənə qayda var. Əgər haven't vermişəmsə, onda bunun qotu yoxdur. Əgər qot olmalıdır. Əgər haven't vermişəmsə, onda burada qot olmalıdır. Əgər don't-dan verirəmsə, onda qot olmamalıdır. Yəni yanlışdır bu. Doğru cavabımız C variantıdır. 45. 45-də deməli she-dən söhbət gedir. Have olmaz, don't olmaz. Bilirsiniz ki, she tək şəxsimizdir. Has veririk B variantı. Z-dən söhbət gedir. Z də cəmdir. Cəm olduğuna görə nə edirik? Deməli, does-a çıxırıq, has-a çıxırıq. Doğru cavabımız B variantıdır. 47-də you-dan söhbət gedir. Has verə bilmərik. Cümləmdə də got varsa, do verə bilmərəm. Got-la nə işlənir? Have, has. 47-c. 48-də sualı nə ilə vermişəm? Has-lə. Deməli, cavabı elə has-in özündən də verməliyəm. C variantı niyə olmaz? Yes, he has. No, he hasn't. No olsaydı, not verərdim. Doğru cavabım 48-də nədir? B variantıdır. Gəldik 49-a. Söhbət have-dən gedir. Have-dən gedirsə və have-dən sonra da got var. Onda niyə do verim mən? Have you got a computer? B də səhvdir uşaqlar. No verirəmsə, onda not olardı. Məsələn, yes I do, no I don't, yes I have, no I haven't şəklində olardı. Yanlışdır. Doğru cavabımız C-dir 49-da və sonuncu 50-ci testimizdə. V-dən söhbət gedir. Does olmaz, has olmaz. V-nə nə olur? Have olur. Doğru cavabımız C-dir.